Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Hazırda barəsində 4 aylık həbs qəti imkan tədbiri seçilən meyxanası Rəşad Dağlının oğlu yenə diqqət çəkən paylaşım edib. Lentaz xəbər verir ki, Yusif Instagram hesabında atasının narkotikin əleyhinə söylədiyi məşhur meyxanasını paylaşıb. O bundan öncə insanlara müraciət edərək atasının adı yazılan köynəklərin satışa çıxarılmasını və Rəşad Dağlının adından saxta TikTok hesabları açılmasını istəmişdi. Xatırladaq ki, noyabrın 9-u İskəndər Mehdiyevi öldürməkdə ittiham olunan Rəşad Əmirov barəsində Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi açılıb.